Mən Qazax rayon 2-ci üçlü kənd sakini Nəsibov Vaqif Aslanoğlu. 41-ci ildə anadan olmuş. 2-ci qrup əliləm. Mənim torpağım mülkiyyət sahiblik və daimi həməşəli istifadə hüququna dair dövlət aktına əsasən Qazax Xalq Deputatlar Sovetinin 03-94-cü il tarixli 47 nömrəli qərarı ilə və torpaq sahəsinin alınması, daimi həməşəli istifadəsi barədə nəsariyyət qaydasında təsdiq edilmiş müqaviləyə əsasən 2,5 hektar torpaq sahəsinin mənim direktor olduğum Aslan Kiçik müəssisəsinin daimi həməşəli istifadəsinə verilmiş variantı və dövlət axtına 97-ci ildə pozuv yox etmişlər. 97-də bu cünayəti törədən 2-ci Şili Kənd Soveti Arif Məmmədov, Arif Məmmədoğlu, 2-ci Şili Kəndinin Savxol Direktoru Şəmiddin Hüseynov, Qazax rayonunun yer quruluşçu mütəxəssisi Yusubov Yusuf, Kənd Soveti Arif Məmmədov 2-ci Şili Kəndində qeyri-qanuni yaşayan Tondillən Lisinor Siman qızının oğlu Şamxalov Rafiqdən rüşvət alaraq mənim ailə üzvlərimə aldığım Aslan Kiçik müəssisəsinin torpağının Lisinorun evlatlarına və nəvələrinə satıblar. Arif Şəmiddin Yusuf mənə və mənim ailə üzvlərimə küllü miqdarda maddi ziyan vuraraq kəndin, rayonun, millətin, dövlətin adına ləkə gətiriblər. Ona görə sizdən xahiş edirəm, yuxarıda göstərdiyim 3 nəfər cinayətkarlara mənim ailə üzvlərimə vurduğu maddi ziyan duhet bir ölçü və mənim torpağımı öz ailə üzvlərimi qaytarasın, Aslan Kiçik müəssisəsinin üzvlərinə qaytarasın. Möhtərəm Prezident, sizdən mən xahiş edirəm, mənim bir şikayətim var, ona bir reaksiya verəsiniz. Yəni, mən çox yerə şikayət eləmişəm bu barədə. Qazax rayon məhkəməsindən tutmuş, Gəncənin apellyasiyası İqtisad Məhkəməsindən tutmuş, hamısına şikayət eləmişəm. Heç kim bu şikayətə, mənim bu şikayətimə obyektiv baxmayıb. İndi xahiş edirəm sizdən, xahiş edirəm sizdən. Mənim o satın aldığım, daimi həməşəli istifadə, dövlət haqqı olan 2 hektar yarım torpağımı mənim Aslan Kiçik müəssisəsinin üzvləri bugün hamısının sayı 17-dən də 18-də çatıb. Mən onların yaşayış üçün almışdım. Onları da götürüb qeyri-qanuni 97-ci ildə kəndimizdə qeyri-qanuni yaşayan Tondillən Lisinor Siman qızının evlatlarına, nəvələrinə veriblər. Bunda törədən Məmmədov Arif Məmmədoğlu olub. Xahiş edirəm mənim bu şikayətimə baxın və biraz obyektiv mənə kömək edin.